kimi yerler. Yani bak belə bir yerler olabilir. Bu zibilin içinde sen hala kalmalısın. Sen üzerine belançıyla zil zibiller bak pastaya mı tökülmelidir? Yani bunu sen görürsün. Görürsün bunu sen. En yaxşısı mən sana bu da göstereceğim. Senin yerin, əsr yerin haradır. Yani bunu sana göstereceğim ki, neyin ki mən öz adımdan bütün Azərbaycan xalqınlarından mən sənə yerini göstərəcəm. Oradakı insanlar hamısı görürük. Sən kimsən, ayaqdan sana şəkildən gəzirəm, amma göstərirəm. İndi bir daha sana. Bunu sənə dəfələrlə göstəriblər, yəqin ki. Amma bir daha sənə yerdə salma. Hər 3 aydan bir gərək səni yerdə salmaq lazımdır. Sənin yerin hala. Bax, sənin yerin, bax, belə deyilərdir. Sənin yerin tuvalettir. Sən tuvalete hər gün bax, belə de baxmalısın. Bax, beləcək. Sənin yerin, bax, bu tuvaletin tübeşiyidir. Sizin əli evvel ailəsinin yeri, bax, bax, oralardır. Bunu görəsindəsin. İndi mən bunu gəlmədim. Sen hemen ara yolluyorsun, sen görürsün ki ne yapıyorsun. Bak, sen yerin, görün nezir. Görkem yakışıklı kresli olsun, görünmez olsun. Senin yerin bak, görünmez. O kadar yapışırsam ki, bəlk kristodan şəkilin sənin hələnmələn gitmək istəmir. Arıza tuvalıda da görürsünüz ki, bunun şəkli hələnmələn əz gitmək istəmir kristoda. Lab yaxşı. Qoy qalsam burada, bütün insanlar, bura gələnlər, qalasından tutmuş, Avropada tutmuş insanlar da hamısı bunun üzərində öz ehtiyaclarını görsünlər və öz ehtiyacı olan qoxunu hiss eləsin. Bir ailəsi. Hansının ki Azərbaycan xalqına dərdi, səri, bütün problemlərin qoxusunu qoxladan əliyib, öz qoxusunu daha yaxşı tanısın.